81 yaşlı qadın 56 il bətnində ölü körpə ilə yaşayıb. Braziliyalı Daniela Almeida Vera qarın ağrısı şikayəti ilə xəstəxanaya aparılıb. 3 test qan müayinəsi nəticəsində həkimlər onun qarın boşluğunda kalsifikasiya olunmuş, yəni daşlaşmış döl aşkar edib. Məlum olub ki, embrion orada 50 ildən çox qalıb və erkən yeniyetməlik dövründə baş verən ektopik hamiləlik, yəni uşaqlıqdan kənar hamiləlik nəticəsində yaranıb. Tibdə litopedion kimi tanınan dölün çıxarılması üçün əməliyyat olunan Daniela Almeida Vera əməliyyatdan bir gün sonra dünyasını dəyişib. Qeyd edək ki, indiyənə qədər səhiyyə tarixində bətnində daşlaşmış körpələri daşıyan 300 qadın qeydə alınıb.